studiyamızın qonağı var. Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazadə ilə bu barədə müzakirəmiz olacaq. Vasif bəy, buyurun zəhmət olmasa studiyamıza. Bəli, artıq işğaldan azad edilən ərazilərdə bərpa işlərinə başlanılıb, beləcə də dini abidələrin və məscidlərin bərpasına başlanılıb və Heydər Əliyev fondunun təşəbbüsü ilə bu həyata keçirilir və artıq dünən biz yeni məlumat oxuduq ki, Avstriyanın memarı Erich Puma Ağdam məscidində olub və həmin məscidin bərpası ilə bağlı işlərə başlanılıb. Ümumilikdə bir monitoring keçirilib və istəyərdim ki, hansı məsələlər və gündəmdə var və bundan sonra da hansı işlər görüləcək? Teşekkür ederim. İlk önce bildiğiniz gibi bugün Ulu Önder'in anım günüdür. Allah'tan Ulu Önder'e rahmet dileyirik ve bütövleşen Azerbaycan torpağında, vətən torpağında ruhu şad olsun deyirik. Çok maraqlı bir məqama toxundunuz. Ümumiyyətlə, bilirsiniz ki, bu təşəbbüs işğalın azad olunan ərazilərin, dini abidələrin, dini məbədlərin bərpası təşəbbüsü. Bilavasitə ölkəmizin birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə irəli sürülmüşdür və artıq bununla bağlı Heydər Əliyev Fondu tərəfindən ilk addımlar atılmışdır və sizin də qeyd etdiyiniz kimi xarici ekspertlər bu prosesə cəlb olunmuşdur. Mədəniyyət Nazirliyi də bu prosesdə, bu bərpa prosesində bilirsiniz ki, abidələrin qeydiyyatı prosesi Mədəniyyət Nazirliyinin səlahiyyətlərinə daxildir və onun bütün inventarizasiya məsələləri Nazirliyin səlahiyyətlərinə daxildir və bütün bu proseslər, belə deyək, hüquqi mexanizmlərin hazırlanması, dəstəklənməsi, əvvəlki mənşəyi ilə bağlı olan vəziyyətin qiymətləndirilməsi Mədəniyyət Nazirliyi tərəfindən aparılır və bu məsələdə müvafiq ekspertlərlə işlər davam etdirilir. Siz monitoring məsələsini qeyd etdiniz. Bilirsiniz ki, işğaldan azad olan ərazilərlə bağlı cənab prezident tərəfindən komendaturaların yaradılması ilə bağlı xüsusi bir sərəncam olmuşdur və onun çərçivəsində müxtəlif dövlət orqanlarından ibarət nümayəndələr təyin olunmuşdur ki, bu siyahıda Mədəniyyət Nazirliyinin də nümayəndələri var və o monitoring prosesinə artıq cəlb olunub, həm mədəniyyət infrastrukturunun öyrənilməsi, həm abidələrin öyrənilməsi ilə bağlı. Bugünə kimi təqribən 200-dən çox mədəniyyət infrastrukturunun vəziyyəti işğaldan azad olan ərazilərdə icazə verilən rayonlar üzrə, burada Qubadlı, Zəngilan, Cəbrayıl və Füzuli rayonlarına Ağdamında bir qisminə icazə verilib. Bilirsiniz ki, həmin ərazilər minalı ərazilərdir və mümkün olduğu qədər hansı ərazilərə imkan verilir, o ərazilərdə monitorinqlər başlanılıb. 200-dən çox mədəni infrastrukturun vəziyyəti öyrənilib və demək olar ki, bu mədəni infrastruktur tamamilə dağıdılıb, yox edilib. 100-ə yaxın abidə ilə bağlı araşdırmalar aparılıb və demək olar ki, bu abidələrin də mütləq əksəriyyəti dağıdılıb, yalnız onların müəyyən göstəriciləri olan yerlər qalıb. Eyni zamanda bir qisminin də mənşəyi dəyişdirilib. Bu da çox ciddi bir məsələdir. Hazırda bu proseslər davam edir, yəni milli səviyyədə monitorinqlər davam edir və gələcəkdə bilirsiniz ki, bura beynəlxalq missiyaların da cəlb olunması, beynəlxalq təşkilatların çətiri altında mütləq mənada missiyaların cəlb edilməsi istiqamətində işlər aparılır. Vasif müəllim, tamamilə dağıdılıb ya mənşəyi dəyişdirib ermənilər. Onların yenidən qurulması ilə bağlı hansı layihələriniz var? Bununla bağlı Mədəniyyət Naziri hansı işlər görmək niyyətindədir? Ümumiyyətlə bilirsiniz ki, bu məsələlər bir neçə mərhələyə bölünür. Bunun ən birinci mərhələsi qeyd etdiyimiz kimi monitoring aparıb dəyərləndirmədir. Çünki ilk dövrdən bərpa proseslərinin sürətlə başlanılması, yəni dini mövcudluğu müəyyən qədər qorunan dini abidələri çıxmaq şərti ilə, dini məbədləri çıxmaq şərti ilə digər abidələrlə bağlı ciddi araşdırmalar aparılır. Çünki bu araşdırmaların nəticələri eyni zamanda beynəlxalq hüquqi məsuliyyət yaradır. Bilirsiniz ki, UNESCO-nun 1954-cü il münaqişə zamanı mədəni irsin qorunması ilə bağlı Haqa konvensiyası var. Bu konvensiya məhz münaqişə dövründə mədəniyyət abidələrinin qorunmasını özündə təsbit edir. Və eyni zamanda 1970-ci il konvensiyası var ki, bu konvensiyası da mədəni sərvətlərin qanunsuz olaraq ölkədən daşınmasını və uğurlanmasını özündə ehtifad edir, bundan bağlı müəyyən müddəaları özündə əks etdirir. Bütün bu konvensiyalar və beynəlxalq hüquqi sənədlər çərçivəsində birinci Ermənistanın bu vandal hərəkətlərinə, bu vəhşi davranışlarına, mədəni silinməyə, buna ingilis dilində etnik cleansing deyilən bir ifadə var, beynəlxalq hüquqda bu səslənir, yəni mədəni təmizləmə. Etnik təmizləmə, bir də var cultural cleansing, mədəni təmizləmə, düz dediniz. Və bu mədəni təmizləmənin beynəlxalq hüquq məsuliyyətini yaratmaq və cinayətkar ölkənin cəzalandırılması üçün, hüquqi addımların atılması üçün ilk öncə bunlar dəyərləndirilməlidir və təqdim olunmalıdır. Növbəti mərhələdə yerli və beynəlxalq ekspertlərin iştirakı ilə bu bərpa prosesləri, mənşəyin özünə qaytarma məsələləri,
ve orada medeni hayatın canlandırılması ve aynı zamanda bu abidelerin beynəlxalq konvensiyalar çerçevesinde yeniden himayeye götürülüp korunması istikametinde layihələr hayata keçirilməsi nəzərdə tutulur. Lakin hazırda bizim xüsusi tədbirlər planımız var. Bu tədbirlər planı çərçivəsində bilirsiniz ki, ölkə başçısı tərəfindən xüsusi əlaqələndirmə mərkəzi yaradılıb və həmin əlaqələndirmə mərkəzinin bir mədəniyyət üzrə və mədəni abidələr üzrə işçi qrupu fəaliyyət göstərir administrasiyanın belə deyək, nəzarəti altında və burada bütün bu proseslər incələndikdən sonra konkret mərhələli şəkildə hansı addımlar atılması nəzərdə tutulur. Burada bir neçə ciddi amillər də rol oynayacaq. Bilirsiniz ki, eyni zamanda həmin ərazilərin şəhərsalma planlanması da önemli rol oynayacak ki, bu planlanma dövründə də bu abidələrin korunması, bu mədəni infrastrukturunun yerinin müəyyən edilməsi məsələsi diqqətdə saxlanılacaqdır. Vasif bəy, siz təxmini izah edirsiniz ki, hansı formatda, hansı formada bütün bunları həyata keçirəcəksiniz, amma bizim üçün həm də maraqlı olan məqam odur ki, nə qədər zamanda bunlar həyata keçiriləcək? İlkin mərhələdə söylürsünüz ki, dəyərləndirmə aparılmalıdır və artıq dəyərləndirmə başlanılıb da bəzi yerlərdə söylədiniz, Qubadlı, Zəngilan, qismən Ağdam. Bütün bu proses nə zaman yekunlaşacaq dəyərləndirmə mərhələsindən? Bu bir çətin prosesdir. Biz bunu zamana, yəni zamanla qiymətləndirəndə çox çətin bir prosesdir. Çünki nəzərə alsanız ki, işğaldan azad olan ərazilərdə, yəni Dağlıq Qarabağ və ətraf 7 rayonda ümumilikdə 2600-dən çox mədəniyyət abidəsi var. Bununla yanaşı bu 2600 mədəniyyət abidəsinin, yəni tarixi mədəni abidənin 707-si dövlət qeydiyyatında olan abidələrdir. Eyni zamanda burada mədəni infrastruktur kontekstində 900 kitabxana dağıdılıb, 22 muzey məhv edilib. Yəni bu proseslər o qədər yəni böyük bir belə deyək, həcmindədir ki, və bunun həcminə görə zamanı da uzanacaq. Burada digər bizim işimizi çətinləşdirən məqamlar var. Bu məqamların birincisi ərazilərin minadan təmizlənməsinin aparılmasıdır. Bu zaman alan bir məsələdir, bizdən asılı olan bir məsələdir. İkinci bir məsələ qış aylarıdır. Bilirsiniz ki, Qarabağ ərazisi dağlıq bir ərazidir və qış aylarının qeyd etdiyim kimi abidələrin dağıdılması, onların yalnız köklərinin qalması məsələsi və sonradan qarla örtülməsi, buzla bağlanması bu belə deyək, təbiət hadisələri də bu prosesi biraz gecikdirə bilər. Amma mərhələli şəkildə zamanla ümid edirik ki, yaxın 3-5 il ərzində biz bu prosesləri müəyyən qədər tamamlaya bilərik. Vasif müəllim, həmin ərazilərin, tarixi abidələrimizin ermənilər tərəfindən bir daha saxtalaşdırılmaması üçün Qarabağ irsinin dünyaya tanıtması, çatdırması lazımdır. Elə burada xüsusi təşkilatlar UNESCO olsun, ISESCO olsun. Və bilmək istəyərdim, Mədəniyyət Nazirliyi bununla bağlı hansı işləri görüb? Ümumiyyətlə, Qarabağ irsinin, Qarabağ mədəniyyətinin dünyaya təqdim olunması müstəqillikdən sonra bizim üçün iki mərhələyə bölünmüşdür. Birinci mərhələ işğal dövründə Qarabağ həqiqətlərinin və Qarabağ mədəni irsi ilə bağlı vəziyyətin dünyaya çatdırılması. Bununla bağlı çox ciddi addımlar atılıb, beynəlxalq hüquqi sənədlər qəbul olunub, həm ISESCO tərəfindən, həm UNESCO ilə bağlı bir çox ciddi addımlar atılıb. Hətta 2013-cü ildə biz Qarabağ atüstü oyunu, çövkən oyununu UNESCO-ya təqdim edəndə, təcili qorunma siyasını təqdim edəndə məqsəd də o idi ki, Qarabağ ərazisi işğal altında olduğuna görə orada yaşayan insanlar bu ənənəni cıdır düzündə və orada olan mühitdə davam etdirə bilmirlər, bunun müdafiə olunmasına ehtiyac var. Bununla yanaşı UNESCO-nun qeyri-maddi mədəni irs siyasına bilirsiniz ki, 13 mədəni irs nümunəmiz var. Bunların mütləq əksəriyyətində Qarabağ elementləri mühüm rol oynayır. Əgər xalça sənəti UNESCO tərəfindən 2010-cu ildə qeyri-maddi irs siyasına, yəni bəşəri bir dəyər verilmişdirsə, bu xalçanın bir belə deyək, məktəbi də Qarabağ məktəbi olmuşdur ki, orada öz əksini tapmışdır. Eyni məsələ digər mədəni irs nümunələrində də öz mən təfərrüatlara getmək istəmirəm, vaxtımız azdır. Amma bütün bu elementlər təqdim olunduqca biz çalışırdıq ki, bu elementlər bütün Azərbaycan ərazisini tam əhatə etsin və orada faktları tam əhatə etsin. Bununla yanaşı ən böyük çətinlik işğal dövründə dünya irsi siyasına Qarabağ irsinin təqdim olunmasında yaşanan çətinliklərdir. Çünki dünya irsi siyasına bu maddi irs siyasıdır. Bura mütləq maddi bir abidə salınmalıdır. O abidələr də bizim nəzarət altımızda olmadığına görə biz orada araşdırma və ya bir fəaliyyət apara bilmədiyimizə görə onu eləyə bilməmişik. Lakin bir addım atmışdıq ki, 2001-ci ildə Şuşa tarix memarlıq qoruğunu biz UNESCO-nun dünya irsinin ilkin siyasına təqdim etmişdik ki, yəni o arzu ilə təqdim etmişdik ki, geri qayıdandan sonra bu ərazilər işğaldan azad olunandan sonra biz onu dünya irsinə verə bilək.
Ve o da bizim için bir gün prioritetlerden biridir. Hem Şuşanın Tarix Memarlıq Qoruğu bilirsiniz 77-ci ildə Ulu Öndərin qərarı ilə bu təsis olunub. Onun UNESCO'nun dünya irsinə təqdim olunması, eyni zamanda Xudafərin körpülərinin və Azıq Mağarasının dünya irsinə təqdim olunmasına və ümumbəşəri bir irs hesab olunmasına. Çünki onların müstəsna universal dəyəri var. Bu da ki, UNESCO'nun dünya irsi konvensiyasına tamamilə uyğundur. Vasif müəllim, siz çox maraqlı bir layihə imza atdınız. Xristiyan irsimizi tanıyaq adlı. Bu, bugünün çox adı da maraqlıdır və layihə ona görə eyni zamanda maraqlı ola bilir ki, bugün ermənilər xristiyan abidələrini dağıdırlar, saxtalaşdırırlar. Amma əksinə, Azərbaycan xristiyan abidələrini qoruyur, saxlayır və dünyaya tanıtmaq niyyətindədir. Elə bununla bağlı sizə elə Mədəniyyət Naziri bir sıra video çaxırlar çəkib, biz onları da göstərəcəyik. İstərdim bu haqda danışasınız. Bilirsiniz, xristiyan irsimizi qoruyaq layihəsi Azərbaycan xalqının mənəvi duruşunu göstərən bir layihədir. Və bu nədən irəli gəlir? Bilirsiniz ki, bu hadisələr dövründə Azərbaycana qarşı təxribatçı addımlar atılıb, bir çox Ermənistan və onun lobbisi və onu dəstəkləyən ölkələr tərəfindən, güya ki, biz xristiyan irsini qorumuruq və s. Və Azərbaycan tərəfi özünün son 15 ilində həm Heydərli Fondu tərəfindən, təkcə Azərbaycanın öz ərazisində deyil, eyni zamanda dünya miqyasında xristiyan irsini qorumaq və müdafiə etmək üçün bərpa etmək çox sayı layihələr həyata keçirib. Və istəyərdim ki, tamaşaçılarımızın da diqqətinə çatdırım ki, hazırda izlədikləri görüntülər Şəkidə dairəvi Alban məbədindən olan görüntülərdir və elə bu məbəd haqqında da fikirlərinizi əlavə eləyə bilərsiniz. Mən isə deyim, bu xristiyan irsi layihəsi çərçivəsində biz tək dairəvi məbəd deyil, ondan çox məbədlər, yəni xristiyan məbədləri haqqında çəkilişlərdir, qısa çəkilişlərdir. Bunlar onu göstərir ki, Azərbaycan tək Qarabağ ərazisində yox, Qarabağ ərazisi də bizim bu işğaldan, işğal hadisələri olmasaydı, eyni ilə bugün bizim göstərdiyimiz o xristiyan abidələri kimi qoruna bilərdi. Bilirsiniz ki, ermənilər tərəfindən orada Rus pravoslav kilisəsi dağıdılmışdır, 19-cu əsr kilisəsi dağıdılmışdır. Yəni, ümumiyyətlə, bu bir başqa mövzudur. Çünki Qarabağın ərazisində olan bütün tarixi dini məbədlər mütləq əksəriyyəti qədim Alban məbədləridir. Azərbaycan xalqının xristiyan keçmişini özündə ifadə edən Alban məbədlərdir. Vəsif bəy, çox üzr istəyirəm. Biz bu görüntüləri bugün ona görə təqdim edirik ki, xüsusilə də Ermənistan tərəfi tez-tez xristiyan abidələrinin dağıdılması ilə bağlı Azərbaycanı ittiham edir. Halbuki biz, belə deyim, Qarabağdan uzaqda görün həmin abidələri necə qoruyuruq, necə saxlayırıq və sizin təqdim etdiyiniz görüntülərdə də bu bir daha aydın olur. Amma gedək elə Qarabağda dağıdılan heç biz məscidlərdən danışmırıq. Xristiyan abidələri belə yerlə yeksan edilib. Yəni, məsələn, biz burada məsələnin bir neçə tərəfi var, siyasi, ideoloji, belə deyək, beynəlxalq hüquqi və s. Ermənistan tərəfinin bugün elədiyi bu təxribat xarakterli fəaliyyətlər özünü beynəlxalq hüquqi məsuliyyətdən və məsələnin real problemdən yayındırma məqsədi daşıyır. Və bu da ondan irəli gəlir ki, onlar bilirlər ki, bugün orada aparılacaq monitoringlər nəticəsində, həm milli, həm beynəlxalq səviyyədə aparılacaq monitoringlər nəticəsində onları ciddi beynəlxalq hüquqi məsuliyyət gözləyir. Və orada dağılmış məscidlər və xristiyan abidələri, tək xristiyan abidələri deyil, eyni zamanda xristiyanlıq və İslamdan öncəki Azərbaycan xalqının tarixi dövrünə əhatə edən inanc məbədlərində məhv edib dağıdıblar, ya mənşəyini dəyişdiriblər və s. Bunlarla bağlı öhdəlik daşıyacaqlar. Ona görə öncədən onlar belə bir təxribatçı aksiya etdilər, amma iflasa uğradılar. Çünki hələ 2016-cı ildə Roma papası Bakıda olanda Azərbaycanı dünyanın əsas multikultural mərkəzlərindən biri hesab etmişdir. Nümunəvi bir ölkə hesab etmişdir. BMT 2017-18-19-cu ildə Cənab Prezidentin Mədəniyyətlərarası Diyalog üzrə Bakı prosesi təşəbbüsünü, Dinlərarası Diyalog üzrə Bakı prosesi təşəbbüsünü BMT-nin əsas qlobal platforması elan edib. Və eyni zamanda tək bugün bizə qarşı olan bəzi təxribatçı belə deyək, adımlar və ölkələrin özlərində belə Azərbaycan tərəfindən, Heydər Əliyev Fondu tərəfindən müxtəlif layihələr həyata keçirilib. Belə Fransanın özündə regionlarında 7-dən çox kilsə bərpa edilib. Hazırda görüntülərdə tamaşaçılarımız Rus Pravoslav kilsəsindən, həmin dağıdılan ermənilərin dağıtdığı Rus Pravoslav kilsəsinin görüntülərini görürlər. Səhv etmirəmsə, Xocavənddə yerləşir. Bəli, bəli. Bilirsiniz, bizim Azərbaycan dövlətinin, bugün Bakı şəhərində olan erməni kilsəsinə baxan zaman, siz Azərbaycan dövlətinin mənşəyindən və mənsubiyyətindən sitayiş eləyən icmasından asılı olmayaraq, İnsanların mənəvi məbəd məkanlarına necə hörmət etdiyinin şahidi olursunuz.
Bu tek dövlət siyaseti deyil. Bu eyni zamanda xalqın mənəvi ənənələrindən irəli gəlir ki, dövlət siyaseti də onu müdafiə edir, onunla tamamlanır. Amma bunun əksi olaraq bugün Ermənistan ərazisi monoetnik bir ölkədir. Bilirsiniz ki, bir xalqdan başqa xalq orada yaşamır və başqa heç bir xalqdan da yola getirmirlər. Amma bugün bu vəziyyət bizim göstərdiyimiz bu multikultural mühit və dini ənənələrimizə dəstəyin göstərilməsi. Eyni zamanda Azərbaycan tək Xristiyan və İslam dininə deyil, eyni zamanda bu dinlərin öz arasında olan təriqətlərin arasında həmrəyliyə və əməkdaşlığa töhfə verir. Yəni biz ilk dəfə olaraq Şiə və Sünnilərin bir məsciddə namaz qılma mədəniyyətinə dünyaya nümayiş etdirmişik. Basım əlim, bu görüntülər onu deməyə əsas verir ki, Qarabağ, Sabah regionunun mədəniyyət sənaye mərkəzinə çevriləcək. Bəs bugün bunun reallaşması üçün hansı işlər görülür, nə etmək lazımdır? Bilirsiniz, bir ərazinin bir mədəni sənaye mərkəzinə, bir mədəniyyət mərkəzinə çevrilməsi üçün orada insanların yaşaması önəmlidir. Və o insanların ruhu o torpağa qovuşmalıdır ki, o mədəniyyət o torpağa qovuşsun. Bu kontekstdə bugün Qarabağın mədəniyyət sənaye mərkəzinə çevrilməsi üçün Azərbaycan dövlət tərəfindən ciddi addımların atılması nəzərdə tutulur. Bunun birinci səbəblərindən biri, bugün Şuşanı çıxmaq şərti ilə, yəni Şuşanın özündə də mənşəyi dəyişdirilmiş, dağıdılmış çoxlu abidələr var, bu faktlar sübut olunacaqdır, amma digər işğaldan azad olan ərazilərdə demək olar ki, bayaq qeyd etdim ki, mədəni təmizləmə aparılıb, yerlə eksan edilib, mədəniyyət dağıdılıb, məhv edilib və orada yeni bir infrastrukturun qurulması, mədəni atmosferin formalaşdırılması imkanları yaranır bugün. Bu da təbii ki, yeni şəhər salma planlarında müəyyən dövlət orqanlarında birgə biz bu işi aparacağıq ki, orada mədəni sənaye klasterlarının formalaşdırılması təmin edilsin. Yeni yaradılacaq mədəni infrastruktur bugünün çağırışları ilə, rəqəmsal dünyanın çağırışları ilə uzlaşsın. Bu kontekstdə də bir layihələrimiz var. Hazırda onun müzakirələri aparılır. Qarabağ mədəni sənaye mərkəzinə, tək Azərbaycanın yox, regionun mədəni sənaye mərkəzinə çevrilməlidir. Çünki tarixən Qarabağ Azərbaycanın və bu coğrafiyanın mədəniyyət mərkəzi olub. Onun da əsas mənbəyi və qaynağı orada yaşayan insanlar olub. Orada yaşayan ədəbiyyatçılar olub, şairlər olub, rəssamlar olub, yazıçılar olub, memarlar olub və s. Bu potensiala sahib olan bir ərazi və bu cür ənənələri yaşadan insanlara sahib olan bir ərazinin təbii ki, gələcəkdə bir sənaye modelinin, yəni mədəni sənaye modelinin formalaşdırılması imkanları daha böyükdür. O baxımdan ümid edirik ki və inanırıq ki, Qarabağdan məcburi şəkildə qovulmuş insanlar öz ana vətənlərinə, doğma yurdlarına qovuşduqca, qayıtdıqca, yenidən o ənənələri orada yaratmağa başladıqca, dövlət də öz tərəfindən müasir iqtisadi modellərin o ənənələr üzərində formalaşdırılmasının dəstəyini göstərəcəkdir. Vasif bəy, mənim bir sualım olacaq. Söylədiniz ki, ilk olaraq monitoring aparacaq, daha sonra artıq bu prosesə başlamışsınız, daha sonra artıq bərpa prosesi həyata keçiriləcək və bu işə xarici mütəxəssislər cəlb ediləcək, eləcə də yerli mütəxəssislər. İlkin olaraq baxışı xarici mütəxəssislər həyata keçirir. Bununla bağlı istəyərdim ki, niyə məhz xarici mütəxəssislər bu məsələdə, məsələn, məscidin və digər dini abidələrin bərpasına daha çox cəlb edilir? Bununla bağlı Azərbaycanda kifayət qədər işçi qüvvəsi yaxud da bunu həyata keçirə biləcək mütəxəssislər yoxdur mu? Siz çox maraqlı bir məqama toxunursunuz. Bu məqamın təbii ki, orada bir məna olaraq Azərbaycan mütəxəssisləri də işləyəcək. Lakin xarici mütəxəssislərin cəlb olunmasının iki istiqaməti var. Bir, beynəlxalq missiya olaraq xarici mütəxəssislərin qiymətləndirilməsi. Bunu da bizim əsas burada məqsədimiz baş verən hadisələrin beynəlxalq səviyyədə aşkar və açıq şəkildə qiymətləndirilməsi, tanınması və qəbul olunması kimi amillər nəzərdə tutulur. İkinci amil beynəlxalq mütəxəssislərin məhz bərpa prosesinə cəlb olunmasının səbəblərindən biri də, təbii ki, orada beynəlxalq mütəxəssislər Azərbaycan mütəxəssislərlə işləyəcəklər, cəlb olunmasından biri də onun bərpasından sonra beynəlxalq təbliğatı və tanınmasını təmin etməkdir. Bu baxımdan beynəlxalq mütəxəssislərin bu prosesdə rol alması və beynəlxalq mütəxəssislərin rol almasının səbəblərindən biri də onların eyni məsələlərlə müxtəlif ölkələrdə və müxtəlif layihələrdə məşğul olmasından irəli gəlir, təcrübələrindən irəli gəlir və biz işğaldan Azərbaycanın son 200 illik tarixində işğaldan torpağın azad edilməsi və onun üzərində infrastrukturun qurulması hadisəsi ilə üz-üzəyik. Belə bir təcrübəmiz də yoxdur, amma beynəlxalq mütəxəssislər həm İraqda, həm Suriyada və digər münaqişə ərazilərində həyata keçirdikləri layihələrdə yığdıqları təcrübəni burada bizlə bölüşmə imkanları əldə edirlər və biz də bu şansı onlara tanımağı nəzərdə tuturuq. Basım əlim, mədəniyyət sənaye mərkəzində bir daha biz toxunsaq, bu həm mədəni irsin Qarabağda qorunması deməkdir və eyni zamanda adından da göründü kimi sənaye, iqtisadiyyat, istehsal. Deməli, burada iqtisadi layihələr də
həmin onun tərkibində olacaq? Nə nəzərdə tutulub? Bilirsiniz, burada birinci mədəniyyət sənaye anlayışında birinci vacib amil mədəniyyət məhsullarının və mədəniyyət məkanlarının həm əmək bazarında rol alması, həm də ümumdaxili məhsulda pay sahibinə çevrilməsindən ibarətdir ki, hesab edir ki, Qarabağın insanlarının və ərazisinin potensialı buna imkan verir. Həm mədəni produktlar, məhsullar hazırlansın, eyni zamanda orada keyfiyyətli, müasir, ona keyfiyyətli iş deyirlər, çünki daha çox intellektual istiqamətli işlərin yaranmasına kömək edəcəkdir. O baxımdan yəni vacib bir məqamdır ki, orada yeni yaralanacaq mühitdə, iqtisadi mühitdə mədəniyyət və yaradıcı sənayelərin yarada biləcəyi iş yerləri oraya geri qayıdan insanlar üçün daha çox cəlb edici olacaq və daha maraqlı istiqamətləri cəlb edəcək. Eyni zamanda onların həyat şəraitində, onların xalq dilində desək, dolanışığında müəyyən xidmətləri olacaqdır. Bu da nədən irəli gəlir? Qeyd etdiyim kimi, orada yarana biləcək mədəni məhsullardan. Bizim hər birimiz çox gözəl bilirik ki, Qarabağ ərazisi və orada yaşayan insanlar bu mədəni sənayenin müxtəlif istiqamətlərində çox istedadlıdırlar. Yəni, o torpaq müqəddəs istedadlı torpaqdır və orada yetişən insanlar tarixən Azərbaycan mədəniyyətinin inkişafına, dünya mədəni inkişafına töhfə vermişdir. Mədəniyyətin hansı sahələrinə xüsusilə əhəmiyyət verməliyik? Çünki hər bir bölgənin özünə məxsus, özünə xas xüsusiyyətləri var və söylürüz ki, xüsusilə də Qarabağ bölgəsi çox zəngindir bu baxımdan. Hansı sahələrinə istəyərdim ki, biraz ayrı-ayrı toxunaq? Bugün bizim üçün Qarabağın mədəni potensialının təhlil olunması və qiymətləndirilməsi tarixi istinadan müəyyənləşir. Biz tarixi isnad edəndə Qarabağın digər regionlardan fərqi ondadır ki, mədəniyyətin və yaradıcılığın bütün istiqamətləri Qarabağda inkişaf edib. Siz yaradıcılığın ədəbiyyat istiqamətini baxsanız, orada Məclis-i Üns və Məclis-i Fəramışan deyilən ədəbiyyat məclisləri, Xurşidbanı Natavanın rəhbərliyi ilə və digər insanların rəhbərliyi ilə poeziya gecələri təşkil olunub. Deməli, yaradılan ədəbiyyatı da oradadır. Siz baxsanız ki, ölkənin ilk operasının əsasını qoyub Üzeyir Hacıbəyev, onun da əsli Şuşalıdır. Siz baxsanız ki, ilk dramaturgiyanın yaranması ilə bağlı baxsanız, dramaturgiyanın müxtəlif istiqamətlərini, janrların inkişafında Əbdürrəhim bəy Haqqıverdi və digər şəxsiyyətlər mühüm rol oynayır. Siz musiqi sənətinə baxsanız, bugün yaradıcı və mədəniyyət sənayelərin ən öndə gedən istiqaməti ikidir. Bir musiqi sənayesidir, bir də kino sənayesidir. Musiqi sənayesinə baxsanız, Azərbaycan musiqisinin beşi Qarabağ sayılır, Şuşa sayılır. Festival görəcəyik. Mütləq görəcəyik. Ümumiyyətlə, bugün bura tək dövlət təşkilatları yox, özəl və cəmiyyətin müxtəlif qrupları, müxtəlif təşəbbüslərlə çıxış edirlər və biz çalışacaq ki, burada həm dövlətin rolunu, həm də cəmiyyətdə müxtəlif icmaların, müxtəlif qrupların və fərdlərin maraqlı ideyaların o ərazilərdə reallaşması üçün şərait yaradaq. Və inanırıq ki, çox keçmədən 2021-ci ildə biz Xarıbülbül Festivalını və Cıdır düzündə çövkən atışı oyununun şahidi olacağıq. Deməli, biz Qarabağda mədəni irsimizi qorutmaqla, qorumaqla, tanıtmaqla, eyni zamanda 20-ci əsrin əsas sahələrindən, iqtisad sahələrindən biri olan kreativ, yaradıcı, iqtisadiyyatı və sənayeni inkişaf etdirmək imkanı malik olacaq. Bəli. Ümumiyyətlə, bu kreativ iqtisadiyyat və yaradıcı sənaye, mədəni industriya, bu terminlər bugün ən populyar terminlərdən biridir. Çünki əmək bazarında dünya miqyasında inkişaf etmiş ölkələrdə xüsusilə də ən çox iş verən və iqtisadi dividend qazandıran sahədir. Lakin bu sahənin özəlliyi nədir? Burada insan, yəni intellektual və yaradıcılıq, eyni zamanda iqtisadiyyat və texnologiya uzlaşır. İqtisadiyyat və texnologiya müasir tempdir, insan və yaradıcılıq isə ənənəvi bir istiqamətdir, yəni insan yaranışından olan bir istiqamətdir. Bunlar uzlaşdıqca bu sahə özü-özünə formalaşır və dövlət də buna dəstək verdikcə bu istiqamətini götürür və inkişaf edir. Qarabağın da üstünlüyü və Qarabağ sənayesinin də, Qarabağ mədəniyyətinin də üstünlüyü ondadır ki, bu potensial insan faktoru, yəni istedadlı insan faktoru, yaradıcı insan faktoru orada güclüdür. Eyni zamanda mədəni atmosfer mühiti insan yaradır və eyni zamanda bu növbəti mərhələdə dövlətin orada olan yanaşması da bu sənayenin, yaradıcı iqtisadiyyatın inkişafı kimi istiqamətlər prioritet təşkil olunacaq ki, bunların hamısını bir səbətə qoyanda biz yaxın gələcəkdə
Qarabağın gözəl bir, yaxşı bir yaradıcı iqtisadiyyat mərkəzi çevirməsinə şahid olacaq. Bir məlumatı da tamaşaçılarımızın diqqətinə çatdırım ki, Azərbaycanın işğaldan azad edilən ərazilərində Qarabağ Geoloji Fondu Muzeyi yaradılacaq. Bu da Milli Elmlər Akademiyasının prezidenti Akademik Ramiz Mehdiyevin açıqlamasıdır. Vasim əlim, bugün Ermənistan bütün dünyaya bu münaqişəni Xristiyan İslam dünyası münaqişəsi kimi çatdırması və bu baxımdan sizin təqdim etdiyiniz və Rizvan müəllim qeyd elədiyi, təşkil edilədiyi layihələr çox maraqlıdır. Xristiyan irsimizi tanıyaq layihəmizə qayıtsaq. Bu layihə çərçivəsində, məsələn, bayaq təqdim olundu 5-6-cı əsrə məxsus Alban abidəsi Şəkidə yerləşən. Yəqin ki, bu layihə həm də Qarabağdakı abidələrdə də davam edəcək. Bəli, çox düzgün buyurursunuz. Bu layihə tək abidələrlə məhdudlaşmır. Hazırda 8 abidə üzərində, yəni məbəd üzərində çəkilişlər başa çatıb və onları biz mərhələli şəkildə ictimaiyyətə təqdim edirik və növbəti mərhələdə işğaldan azad olan ərazilərdə eyni formatda çəkilişlərin aparılması nəzərdə tutulur. Bu təkcə onların mövcud vəziyyəti deyil, eyni zamanda ermənilər tərəfindən həyata keçirilmiş, o dağıtıcı fəaliyyətlərin də özündə əks etdirəcək, növbəti mərhələdə təqdim edəcəyik. Bu, bilirsiniz, məqsədli şəkildə Xristiyan irsimizi tanıyaq layihəsi, yəni ideyası ondan qaynaqlanır ki, Azərbaycanda mövcud olan Xristiyan abidələri, Xristiyan məbədləri Azərbaycan xalqının milli sərvətidir, Azərbaycan xalqının tarixi keçmişini özündə ifadə edir və hamımız da çox gözəl bilirik ki, qədim Alban məbədlərimiz, qədim Alban kilisələrimizin istifadəsi 1836-cı ildə Rusiya çarının fərmanı ilə Ermənistan Erməni Qreqoryan kilisəsinə verilmişdir ki, ondan sonra bu proseslər mənşəyin dəyişdirilməsi və sər addımların atılmasına başlanılmışdır. Bu mövzu biraz tarixi mövzulardır. Biz indi mövzunu tam açıqlamağın dərinə getmək istəməzdim, amma məsələnin mahiyyəti ondan ibarətdir ki, bugün Azərbaycanın suveren ərazilərində mövcud olan bütün tarixi, mədəni abidələr və məkanlar mənşəyindən, mənsubiyyətindən asılı olmayaraq Azərbaycan xalqının və Azərbaycan dövlətinin mülkiyyətidir, Azərbaycan xalqının milli sərvətidir və onların məsuliyyəti və cavabdehliyi Azərbaycan xalqına aiddir. Ona görə burada biz mənşə ayrı seçkiliyi etmək niyyətində deyilik. Hətta onu da qeyd edeyim ki, Azərbaycan ərazisində son 200 ildə yaşamağa başlayan ermənilər tərəfindən hər hansı bir abidələr və yaxud məbədlər yaradılıbsa, o da Azərbaycan dövlətinin və Azərbaycan xalqının belə deyək, mülkiyyəti sayılmalıdır. Çox sağ olun. Təşəkkür edirik sizə bu məsələ ilə bağlı bizə ətraflı məlumat verdiyinizə görə və dəvətimizi qəbul etdiyinizə görə.